Dövlətimizin başçısı Nosiviwe Mapisan Qakulanın rəhbərlik etdiyi nümayəndə heyətinin Ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Azərbaycan Respublikası Milli Məclisinin xüsusi iclasında iştirakına görə təşəkkürünü bildirdi və bunu əlaqələrimizin yaxşı göstəricisi kimi dəyərləndirdi. Azərbaycan prezidenti ilə görüşməkdən və ulu öndərin anadan olmasının 100 illiyi münasibəti ilə keçirilən tədbirdə iştirak etməkdən şərəf hiss etdiklərini bildirən Cənubi Afrika Respublikası Milli Assambleyasının sədri ölkəmizdə göstərilən yüksək qonaqbərliyə görə minnətdarlığını ifadə etdi. Qonaq Ulo öndərin 100 illiyinə həsr olunmuş tədbirin yüksək səviyyədə təşkil olunduğunu qeyd edərək, burada müxtəlif ölkələrdən olan nümayəndə heyətlərinin bir-biri ilə görüşməsi və fikir mübadiləsi aparması üçün də yaxşı imkanın yarandığını bildirdi. Dövlətimizin başçısının ümummilli liderin siyasətini uğurla davam etdirdiyini vurğulayan Nosiviwe Mapisanqakula, ulu öndərin Azərbaycan tarixində müstəsna rol oynayan böyük şəxsiyyət və lider olduğunu qeyd etdi. Ölkəmizin inkişafında onun müstəsna rolunu vurğuladı. Qonaq dedi ki, Azərbaycanın keçdiyi inkişaf yolu bir nümunədir. Prezident İlham Əliyev qeyd etdi ki, dövlətçiliyimizin qurucusu olan Ulu Öndər ölkəyə rəhbərliyə gəldiyi dövrdə Azərbaycan çox ağır vəziyyətdə idi. Məhz ümummilli liderin güclü iradəsi və yorulmaz səyləri nəticəsində Azərbaycan çətin vəziyyətdən çıxaraq inkişaf yoluna qədəm qoyub. Söhbət zamanı iki tərəfli əlaqələrin genişlənməsinin vacibliyi vurğulandı. Əməkdaşlıq üçün yaxşı potensialın olduğu qeyd edildi. Kənd təsərrüfatı, enerji, turizm, təhsil sahələrində əməkdaşlıq məsələləri müzakirə olundu. Görüşdə Azərbaycan və Cənubi Afrika Respublikasının beynəlxalq təşkilatlar, həmçinin qoşulmama hərəkətində uğurlu əməkdaşlığı qeyd edildi.